Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Terrorçuları maliyyeleştirenler ile Amerika, Fransa ve Rusya'dır. Modern az haber verir ki, bu barədə deputat Aqil Abbas Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə, İqtisadi Siyasət, Sənayi və Sahibkarlıq Komitələrinin birgə iclasında bildirib. Sadəlöv olmayaq. Biz burada deyirik ki, İran terrora dəstək verir. Amma bilirik ki, illərlə terrora dəstək verən ölkələr hansılardır? Rusiya terrorçulara silah verir. Bir tərəfdən Azərbaycan ərazilərində sülh məramlıları yerləşdiriblər. Onların adı sülh məramlı yox, sülənən məramlılardır. Düzgün adlarını deməkdən çəkinməli deyilik, deyə deputat çıxışında vurğulayıb.